Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Binəqədi rayonunda Cavadxan küçəsində baş verən partlayışda həlak olan polis əməkdaşı Məhəmməd Babayev dəfin edilib. Oxu az xəbər verir ki, Məhəmməd Babayev Qubanın 2-ci Nüğədi kəndində torpağa tapşırılıb. Qeyd edək ki, yanvarın 2-si saat 16 radələrində Cavadxan küçəsində yerləşən çox mərtəbəli yaşayış binasında partlayış baş verib. Məlumata əsasən 18 mərtəbəli yaşayış binasının 18-ci mərtəbəsində yerləşən vətəndaşa məxsus mənzildə ilkin ehtimala əsasən məişət qazının sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayış baş verib. Hadisə nəticəsində 2 nəfər xəsarət alıb, mənzilə ciddi ziyan dəyib. Bildirək ki, hadisə nəticəsində dünyasını dəyişən Məhəmməd Babayev yeni ailə həyatı qurubmuş. Allah rəhmət eləsin.